Mənizlə heç asallan salam olsun. Bugün mən sizə zəngəfil haqqında danışacağam. Ramazan ayı girdiyinə görə hər kəsə xeyirli Ramazanlar demək istəyirəm. Mənim videomu izləyən hər kəsə və izləməyən hər kəsə, bütün müsəlman bacı və qardaşlarımıza, hamısına Ramazanınız xeyirli oğlu olsun deyə sabahdan başladığı üçün. Və zəngəfilin faydaları haqqında danışmaq istəyirəm sizlər üçün. Zəngəfil həm belə kök formada zəngəfil var, görürsünüz, həm də mən yekəsini qoymuşam sizlər üçün. Yəni, o hissəsi satırlar belə qıb, ala bilərsiniz təbii ki də. Bu kök zəngəfildir, bu isə toz şəklində olan zəngəfildir. Bunu istəsəniz kəndiniz toz şəklində də sala bilərsiniz və yaxud da hazır marketlərdə satılır, üzərinə zəngəfil yazılır və yaxud da yazılma ədva olan yerlərdən təbii ki də ala bilərsiniz. Bir şey qeyd etmək istəyirəm ki, allergiyası olanlar üçün zəngəfil yeməkdən biraz ehtiyat etsinlər. Amma çox adam allergiyası olan adam yiyə bilir, amma yeməyə bilənlərimiz də var ki, hansı ki allergiya olanda onu yemək olmaz. Onu da deyim əvvəlcədən. Zəngəfil barədə onsuz da mən sizə danışacağım faydalar və zərərlər. Başdan sadəcə onu demək istədim ki, biraz ehtiyatlı olsunlar. Zəngəfili keçməkdə məqsədim odur ki, sizin immunitetinizin zəifləyə bilər, yəni az yiyə bilərsiniz. Oruçluqdur, insan və yemək istəmir səhər erkəndən, ancaq çay içib yatırıq bəzən. O yüzden axşamlar belə deyək də zəngəfil mütləqa istifadə edin ki, bu sizin bədəninizin, yəni zəifləyərkən xəstələnməməyiniz üçün bir belə deyək də ədva mı deyək, yoxsa ki bir dərman mı deyək, yəni çox xeyirli bir vasitədir. Kimin əsl avaz çəkmədiyi, evində əsl içmədiyi, kimi isə qoxusu və görüntüsündən dolayı hep məsafəli durduğu sadə bir qan ağrısına tutulduğundan mədə bulantısına qədər həm istifadə olanda ən deməli doğal, an təbii ilaçdır zəngəfil. Yəni mədəniz, qanınız ağrıyanda, soyuq olanda da zəngəfil istifadə edərsiniz. Bu o anlama gəlir. Zəngəfil sinir sisteminə, deməli, sindirim sisteminə xeyirlidir. Qəlbə, solunum yollarına, infeksion xəstəliklərə, ağız kəsici özəlliyi vardır. Sonra kanserə qarşı xeyirlidir. Tükətiminə diqqət etmək lazımdır təbii ki də. Zəngəfilin indi tarifləri müxtəlifdir. Mən əgər hatalı isə detox üçün də zəngəfil qoymuşdum. Amma indi hal-hazırda mən zəngəfili danışdıqdan sonra zəngəfili indi başqa ölkə və sizlərə göstərəcəm o sonunda təbii ki də. Əvvəlcə zəngəfilin sindirim sistemi və mədəyə faydaları. Zəngəfil 40% oranında hazımsızlığa və mədə şişkinliklərinə yardımcı olduğu kanıtlanmışdır. Zəngəfil mədə ağrısı və mədə bulantısına qarşı etkili olmasının yanı sıra mədə və bağırsaqlardakı qazı götürür. Çox faydalıdır, görürsünüz, bazen insanlarda köp yanıb, onu götürür və ishal önlər və bağırsaq bozuntularını gidərir. Hamiləlik, hərəkət, yəni taş tutması, dəniz tutması və s. xəstəliyi və komatotropiyadan qaynaqlanan mədə bulantısını və qusmaya iyi gəldiyi söylənilmişdir. Bağırsaqlarda düz kasları rahatladıb, yiyəcəklərin bağırsaqlar boyunca hərəkət etməsini sağlayaraq qəbizliyi önlənməkdədir. 1980-ci ildən bəri zəngəfilin gözəl bir deməli dərmanı əvəz edəcək qədər gözəl effekti olduğunu, gözəl bir ədva olduğu çoxdandan bu sübut edilmişdir. Vücud ısısında artaraq vücudda bulunan toksinlərin atılmasına yardımcı olub. Zəngəfil qəlbə və solunum yollarına faydaları. Düzənli zəngəfilin kullanımı ilə kalp krizi olanlar yəni
Xeyirlidir, ürəyə xeyirlidir, sonra el deyil, kolesterol düşücü özelliği vardır, zəncəfil yağın nəfəs darlığı və olumlu etkiləri olduğu bilinməkdədir. Sonra infeksiyon xəstəliklərə qarşı da xeyirlidir, bağışıqlıq sistemini gücləndirərək infeksiyonlara qarşı tepkiləri hızlandırmaya yardımcı olur. Zəncəfil mantar infeksiyonlarına qarşı da gözəl bir dərman vasitəsidir. Yəni göbələyiniz varsa, bədəninizdə, sonra belə deyək, ayağınızda və s. zəncəfil istifadə edə bilərsiniz. Həm də onu mən sizə deyim ki, qatıq və zəncəfil və ya qatıqla soda mantar üçün ən gözəl effektlərdən biridir. Onu da sizlər üçün deyim. Sonra antiseptik etkisi sayəsində mədə və bağırsaqlar infeksiyonlar, hətta qida zəhərlənməsinə qarşı da etkilidir. Sonra zəncəfilin ağrı kəsici özəlliyi sinir uzlarındakı keşikli uyarı ala bilən özəlləşmiş hüceyrələrə etki edir. Və artıq bilirsiniz zəncəfilin gördüsünə rəxi yara var. Orada arada bir söz əgər düşmədisə üzrünə sayın. Telefonum da olmuşdu. Sonra zəncəfilin kanserə qarşı etkisi Minnesota Universitetində araşdırmalar sonucu qalın kanser üzərində hüceyrələrin böyüməsi geçişdirilməsi sonucunda etkiləri gözlənmişdir. Yumurtalı kanserində də etkili olduğu bilinməkdədir. Günlük çiçətin miqdarı 1000 mg və ya 1-2 damla kullanılan zəncəfil yağı. Zəncəfiliniz yoxdursa, zəncəfil yağı da istifadə edə bilərsiniz. Sonra deməli zəncəfil, hər şey kimi zəncəfil də fazla tüketməmiz, yəni bizim ziyanımıza gətirib çıxarda bilər. Zəncəfil tüketiminə diqqət, zəncəfilin yağları yanında təbii ki də fazla kullanması sonucu zararlarda bulunmaqdadır. Kəskin qoxusu sayəsində mədə ekşiləmələrinə nədən olmaqdadır. Ritm pozğunluğu, dəri döküntüsü və depresiv etki yaratmaqdadır. Yəni bu deməkdir ki, allergiyası olanlar xüsusilə bunu yəni nəzərdən keçirsinlər. Sonra zəncəfil qan sulandırma özəlliyindən dolayı cərrahi operasiyon öncəsi tüketimi durdurmaqdadır. Yəni əgər siz operasiya edirsinizsə, zəncəfil istifadə etmədən girin, çünki sizə ziyan ola bilər. Sonra zəncəfil 2 yaşından küçüklərə verilməməsi önərilməkdədir. Yəni övladınız 2 yaşına qədər olarsa, zəncəfil verməyin. Nəyə görə bu deyilir zəncəfil verməyin? Çünki o səbəbdən deyilir ki, 3 yaşına qədər uşaq uşaqların bəzi yəni xəstəlikləri, allergiyaları, nəyi 3 yaşına qədər üzə çıxır. Bəzən biz bilmirik, yəni 3 yaşına qədər əgər heç bir şey yoxdursa, 3 yaşından sonra təbii ki, verə bilərsiniz. Sonra əgər çocuklar üçün kullanacaqsa, önərilən dozun 3-də 1 kullanmaqdadır. Yəni mini isə 3-də 1, 300 falan, yəni bir damcı və yaxud da bu şəkildə kullanır və yaxud da qan sulandırıcı ilaçlarla birlikdə tüketilməkdədir. Sarımsaq, soğan kimi zəncəfilin qan pıhtılaşmasını önləyici etkiləri də araşdırmalar sonucu gözlənmişdir. Hamilələrdə işte, tüketim miqdarına diqqət edilməlidir. Fazla kullanılan zəncəfil hamiləyə işte, düşüyə səbəb ola bilər. Yəni övladınız varsa, hamilə qadına mütləqə zəncəfilə, yəni gedişdə istifadə etdikdə ki, xəstələnməməyinizə qarşı təbii ki də istifadə edin, amma çox istifadə etməyin ki, uşağınız düşə bilər. Biraz ehtiyatlı olun, yəni zəncəfildən. Sonra günlük yuxunun alınması gərəkən dozu 1-2 qram olaraq belə etmişlərdir. Yəni 1,2 qram olaraq təbii ki də 1-2 yox, 1,2. Sonra zəncəfili müxtəlif tariflərlə edə bilərik təbii ki də. Bunu deməli qaynadaraq içə bilərik, petruşka ilə keçərək içə bilərik, sonra qatıqla, limonla və s. və s. çayımıza da tökə bilərik. Yəni müxtəlif cür istifadə edə bilərik, keklərə, pirojnalara, yeməklərə. Mən əgər videolarımı daim izləyən izləyicilərim varsa görürlər ki, mən bütün yeməklərə, yəni zəncəfil tökürəm, hətta çayıma da tökürəm, yəni istifadə edirəm. Bütün otlar kimi zəncəfildən də istifadə edirəm. Yəni mənim olmazsa olmazlarım zəncəfildir. Artıq bankamdan da sizə tanışdı ki, zəncəfil mən istifadə edirəm. Kəndim də yəni quruş şəklində salıram və yaxud da vaxt olmayanda sala bilməyəndə gedib hazır iyili zəncəfillər olur, quruş halda onlardan alıram, tüketirəm. Yəni bir sözlə istifadə edirəm də çalışıram. Siz də çalışın, yəni istifadə edin, çox faydalı, çox xeyirlidir.
Bu da 3 tane limonumuz var ve bir de zencefilimiz var. İndi biz bununla dedik suyu düzelteceğiz, necə edəcəyik, mən həmişə kimi daim etdiyim bir şeydir bu. Onu da deyim sizə ki, deməli 2 limonu yuyuq, sonra yuyuqdan sonra deməli qabın içərisinə qoyuq və zencefil də sonra isə qazanımıza doğuyaq, qaynadıq. İndi bunu sizlərlə paylaşım. Əvvəlcə zencefil də istəsəniz, yəni yuya bilərsiniz ki, təmiz olsun, daha qəşəng, daha təmiz olsun. Mən təbii ki, də hamısını istifadə etməyəcəm, çünki çoxdur. Ekonomi etmək lazımdır. Bu da zencefil istifadə təbii ki, də olmaz. İndi haradasa bu qədər. Mən zencefil götürdüm və 3 dənə limondan istifadə edəcəm. Əvvəlcə gedək yuya, sonra isə istifadə edək. 3 dənə limonumu da yudum, zencefilini də yudum. İndi xırda-xırda doğuyum bu qazanım içərisində və üzərini su tökərək qıraqdan qaynadacaq. Baxın, bu şəkildə doğradım, badacı-badacı olmaq şərti ilə və doğradıqdan sonra üzərini su əlavə edək. Və doğradıqdan sonra üzərinə qaynatdan su əlavə edirik. Belə bir şəkildə. Şimdi deyəm sizin də paylaşım ki, biləsiniz. Mən videomda var yoxsa yoxdur. Tamam, zəncəsinin faydaları istəyəm ki, paylaşım sizin də dedik. Var videomda, ama zəncəsinin yoxdur. Onu tanışıq edirik. Və qazanımızı istəyəmiz ağzına sanqiyyət aşağılama şəhəti 2 saniyədə başlasın. O şəkildə qoyduk. Baxın, bu qədər yetərlidir. Qazan ağzına bir azacıq, baxın, aşağı bu şəkildə olmaq yetərlidir və olduqdan sonra da qazın üzərinə qoyaq, qaynadıq. Artıq zəncəfilim qaynıyor. Baxın, bu şəkildə görürsünüz. Artıq bu şəkildə qaynayanda artıq demək odur ki, zəncəfilimiz hazırdır. Yəni, laf da qaynatmağa ehtiyac yoxdur. Bu şəkildə olduqda artıq istərsəniz, dilərsəniz, təbii ki, altını söndürə bilərsiniz. Belə bu qədər. Həni çəkək başqa işinizə. İçərisində qalacaqdı, mən altını söndürdüm, içərisində qalıb dəm alacaqdı yəni ki. Və sonra biz bunu içəcəyik inşallah.